Aktör Ramiz Hüseynzade vəfat edib. Redaktor Nöqtaz bildirir ki, bu barda aktör Fərdə Xuda verdiyi məlumat verib. O, Ramiz Hüseynzadənin beyin insultundan öldüyünü deyib. Qeyd edək ki, Ramiz Hüseynzadə 1979-cu ildə Bakıda anadan olub. O, müxtəlif televiziya kanallarında müəllif, aparıcı və prodüser olaraq çalışıb. Taksi verilişinin prodüseri, Tək Səbir verilişinin baş prodüseri, Arı Show verilişinin yaradıcısı və aparıcısı olub. 2008-ci ildə Arı Production'ın təsisçisi və rəhbəri idi. Allah rəhmət eləsin.